Şəkildə gördüyün bu iki orqan sənin böyrəklərindir və bu videoda böyrəklərin sənə necə xidmət etdiyini öyrənmiş olacaqsan. Deməli, bizim bədənimizdə 2 ədəd böyrək olur. Bir çox insanda təbii ki, amma bəzi şəxslərdə bir ədəd də ola bilər, ya anadan gəlmə, ya da hər hansısa bir səbəbdən sonra. Böyrəklərin ilkin funksiyası qanın təmizlənməsidir. Belə ki, bədəndə mübadilə proseslərində, yəni kimyəvi proseslər gedərkən əmələ gələn toksik maddələr hansı ki bədəndən atılmalıdır və həmçinin də xaricdən aldığımız maddələrin mübadilə məhsulları, məsələn dərmanların və yaxud da müxtəlif zəhərlənmələr zamanı bu tip şeylərin bədəndən qandan əvvəlcə təmizlənib sonra da atılması böyrəklər vasitəsilə olur. Böyrəklərin ikinci funksiyası bədənimizdəki su və elektrolit balansını təmin etməkdir. Məsələn, müəyyən miqdar su içdiniz, daha çox bədəninizin suya ehtiyacı varmı, yoxsa olan su miqdarı çoxdur?